Biləsuvar Polis Şöbəsi Ekologiya və Təbii Sərvətlər Nazirinin əməkdaşları ilə birgə əməliyyat keçiriblər. Tədbir zamanı Xırmandalı kənd ərazisində yerin təkindən qanunsuz istifadə halı müəyyən edilib. İnzibati Xətalar Məcəlləsinin 228-ci icazə olmadan və ya icazə şərtlərini pozmaqla yerin təkindən istifadə etmə maddəsi ilə protokol tərtib olunub. Bundan əlavə, Biləsuvar rayon polis şöbəsinin keçirdikləri tədbirlər nəticəsində 3 nəfər rayon sakini qanunsuz saxladıqları ov tüfənglərini könüllü olaraq polisə təhvil veriblər. Bu istiqamətdə tədbirlər davam etdirilir. Sami Təşmov, Bugün TV.